Uşaq pulu məsələsi bu gün gündəliyə gələrsə və tətbiq olunarsa, bəs düşünmürsünüzmü ki, valideynlərdə bu şəkildə bir asılılıqmı və yaxud da ki, həm də bir tənbəllikmi yarada bilər? Yəni insanlar fikirləşəcəklər ki, dövlət mənə uşaq pulu verir, mən artıq işləməyim. Yəni bunun özü də doğru bir yanaşma deyil. İnsanları bu şəkildə əməyə alışdırmaq lazımdır. İnsanları nələrdənsə asılı vəziyyətə salınması üçün yəni imkanlar yaradılmamalıdır. Amma dediyim kimi, hal-hazırda günümüzdə digər bir ad altında sosial müavinatlar verilir və bilirsiniz ki, şərtlər də bir o qədər də çətin şərtlər deyil. Tələb olunan odur ki, valideynlər əgər körpə uşaq varsa ailədə ananın işləməsi önəmli deyil. 8 yaşına qədər səhv etmirəmsə olan ailələrə bir atanın işləməsi kifayət edir və bu da normaldır. Edir. Real, üzr istəyirəm. Üzr istəyirəm və real yanaşmadır. Ona görə Real ki, atalar vallahi yetmir. Xahiş eləyirəm, icazə verin mən fikrimi tamamlayım. Və bu şəkildə atanın da evdə otursun, ancaq uşaq pulu alsın yanaşması da mənim fikrimə görə və qənaətimcə doğru deyil.